kulağımı tutdu. Gör nə qədər yer gəzib, nə qədər yerdə olub. Deməli, çox şey bilir. Boşuna demirlər ki, çox oxuyan yox, çox gəzən çox bilər. Düzdür? Oxumaq əlbəttə ki, gözəldir, amma oxuduğun yerlər haqqında aldığın təəssüratları ancaq gəzməklə əbədiləşdirə bilərsən. Ona görə həm oxu, həm də mütləq səyahət elə Aytəc. Səyahət deyəndə ağlımıza çox vaxt bir çamadan, bir də xarici pasport gəlir. Əslində isə bu işin görünməyən bir çox maraqlı tərəfləri var. Gedəcəyin ölkəni seçməkdən tutmuş, özünlə götürəcəyin əşyalara qədər. Daha nələr, nələr. Bugünkü qəhrəmanım İradə Qədirova bizə səyahət etməyin görünən və görünməyən tərəflərindən danışacaq. Səyahətə maraqlarım seçdiyim ixtisasla bağlı olmuşdu. Həm hər zaman uşaqlıqdan, məktəbdə oxuyanda, ən çox tarix, coğrafiya fənlərini oxuyanda həmişə deyirdim ki, məşhur bir etnoqraf olmaq istəyirəm və dünyanı gəzib, dünya xalqlarını çəkib göstərmək istəyirəm. Sırf o baxımdan sonra, tarix ixtisasını seçəndən sonra səyahət eləmək eşqi daha çox məndə yaranmışdı. Və artıq 2014-cü ildə professional şəkildə fotoqrafiyayla məşğul olandan sonra artıq ki 4 il səyahətə başlayırdım. Bir növ həm səyahət, həm fotoqrafiya eşqimi qarşılıqlı şəkildə bir-birinə bağlamış oldum. Hər səyahət yeni macəra, yeni insanlar, yeni məkanlar deməkdir. Bu yeniliklər bir tərəfdən maraqlı olsa da, digər tərəfdən bəzən səyahətlər zamanı ekstremal hallarla da qarşılaşmaq qaçılmazdır. Bu halların onu qorxutmadığını, əksinə, səfərlərinə maraq qatdığını deyən İradə xanım bizə səfərlər zamanı başına gələn maraqlı hadisələrdən də danışdı. Səyahətlər zamanı əlbəttə hər birimiz maraqlı hadisələrlə rastlaşırıq. Elə olur ki, ya çətinlik olur, elə olur ki, nəsə bir xoş bir hadisə olur, amma hər halda hər bir hadisə bizim hafizəmizdə ilişir qalır. Mənim üçün belə bir hadisə 2010-cu ildə Yunanistan səfəri zamanı olmuşdu. Səfər 10 gün çəkmişdi. Axırıncı gün bizə Salonik şəhərində idi və dedilər ki, bəs bura indi hazırda Türkiyə Respublikasının konsulluğudur, amma vaxtilə Atatürkün doğulduğu ev olub. Mən də onu çöldən çəkirəm. Düşünmürəm ki, qaydalara riayət eləmədim, heç ağlıma da gəlmir ki, bəs mən başqa bir ölkənin ərazisini keçirəm və yaxud nəsə ayrı. Həmin anda konsulluğun işçisi bizi saxladı. Əvvəl biraz sərt bizlə danışdıq. Elə oldu ki, bunlar Azərbaycanlı olduğumuzu bildilər. Mən artıq həmin ərəfədə çox həyəcan keçirəm ki, indi yəqin bizim pasportumuzu alacaqlar, bizə səhər yola çıxmalıyıq, Bakıya qayıtmalıyıq. Demin yəqin bizim pasportumuzu alacaqlar, cəzalandıracaqlar. O məqamda isə ümumiyyətlə konsulluğun ərazisini açdılar və Atatürkün doğulduğu evlə, həyətlə, muzeylə bizi tanış elədilər. Getdiyi yerləri təkcə özü görməklə kifayətlənməyən qəhrəmanım həmçinin bloger fəaliyyəti ilə də məşğuldur. Belə ki, İradə xanımın səyahət etdiyi yerlərdən paylaşdığı şəkillər insanlarda böyük maraq doğurur, insanları səyahətə səsləyir. Çox zaman sual verirlər ki, səyahətə gedərkən özünüzlə vazgeçəmədiyiniz əşya nədir, nəyi götürürsünüz və bu mənim üçün əlbəttə ki, fotokameramdır və müasir zamanədə telefondur. Çünki gəzib gördüyüm yerləri danışmağı, çəkib göstərməyi çox sevirəm. Bloggerlik də burdan yarandı və bu iki fotoqrafiya və səyahət bir-birinə çox bağlıdır. Yəni, birini obursuz təsəvvür eləmirəm. Sizi deyə bilmərəm, Maqbar. Ancaq mən qəhrəmanımın danışdıqlarından sonra anladım ki, mən mütləq səyahət eləməliyəm.